siz xəbərlərə 100% təbi, doğma çay Azersayn baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördük dəyərli izləyicilər. Dünən axşamdan etibarən Ermənlər yenə kanalımızı şikayət etməyə başlayıb. Bizlərə dəstək olmaq üçün videonu maksimum şəkildə bəyənməyinizi, Azərbaycanımıza dəstək olmaq üçün isə videonun rəy bölməsində Xankəndi bizimdir, Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirəm. Bunlar da bizi izləyən həmin ermənlər görsün ki, biz azərbaycanlılar Qarabağın Azərbaycan olmasında nə qədər maraqlı və ısrarlıyıq. İndi isə vaxt itilmədən videonun təfərruratına keçirəm. Videonu sadəcə sona qədər və diqqətlə izləyin. İzləyin ki, olub bitən hər şeydən sizin də xəbəriniz olsun. Bir xəbər qalmayasınız. Bu xəbəri biləndə şok olacaqsınız. İran 40 milyon azərbaycanlını niyə 22 milyon göstərir? Bu məsələyə qayıdacam, amma əvvəlcə Sensasiyon bir xəbər yayıldı. İran yük maşınlarına Qaraqavağ əvəlaçına girməyə qadağan eləyib deyə. İranın beynəlxalq daşımalar və avtomobil yolları ilə tranziti və nəqliyyat təşkilatının baş direktoru Məmməd Cavad Hidayəti ölkəsinin xarici işlər nazirliyinin 9 oktyabr tarixli direktivinə istinad eliyərək beynəlxalq nəqliyyat şirkətlərinin həmkarlar ittifaqlarına məktub yazıb Qeyd olunur ki, rəsmi sərhədlər xaricində Azərbaycan Respublikası ərazisinə hər hansı bir giriş ölkənin ərazi bütövlüyünün pozulması kimi qiymətləndirilir. Musavat.com xəbər verir ki, bu barədə Kaliber Telegram kanalı İranın Mehr agentliyinin müxbirinə istinadən xəbər verir. Bu sənəddə idarə həm də Qarabağə, xüsusən də Azərbaycanın Laçın rayonuna Ermənistan vasitəsilə girişin qadağan olunduğunu göstərir. Dəyərli izləyicilər, 44 günlük Vətən Savaşı həm də Azərbaycanın dost, müttəfiqlərinin səfinə ciddi şəkildə aydınlıq gətirdi. O sırada dost cildinə girmiş düşmənlərimizin maskasının yerdə. Qələbəmizə ürəkdən sevinən dostlarımızla yanaşı, yalandan üzünə təbəssüm ifadəsi verən dırnaqarası dostları da Qəbici tarixi qələbəmizdən rəncidə və narahat olan rəqibləri də bizə barmaqla göstərdi. Əlbəttə, dünyadakı Erməni hava dadarlarının arealy onsuz da bəllidir, lakin indi daha müfəssəl biliklərə malikik. Bu da Azərbaycanın öz hərbi gücəsilik strategiyasını mükəmməl şəkildə qurmaq imkanı yaradır. Düzü deyirlər, siyasətdə daimi dostlar olmur. Ancaq bizim bir üstünluğumuz da elə odur ki, Azərbaycanın Türkiyə, Pakistan, İsrail kimi daimi dostları var. Halbuki eyni fikri, məsələn, Ermənistan-Rusiya münasibətləri haqqında söyləmək mümkün deyil. İrəvanda Ermənistanın yeganə xilasçısı olan Rusiya lehinə son günlər keçirilən aksiyalar, Putinin ünvanına səslenen təhqiramiz ifadələr qənaətimizə şübhə yeri saxlamır. Bununla belə, bu da fərqdir ki, Rusiyada xristian qəbd, hətta müsəlman İran da Ermənistan adlı ərkən uşağın nazını çəkməyə davam edir. Onu hər vəcindən Azərbaycanə qarşı ayaqda saxlamağa çalışırlar. Rusiyanı, Qərbi və İranı ölkəmizə qarşı ortaq məxrəci gətirən tək amilə şübhə yox ki, türk faktorudur. Fransa, Amerika və Rusiya bir növ erməni diasporasının beşi idi və bu üç ölkə Qarabağ məsələsində erməni tərəfinə həddən ziyadə loyalluq elədi. Nəticədə uzunmüddətli müşahidə etdiyimiz şey baş verdi. Həqiqətən Minsk qrupu Ermənistan-Azərbaycan münaqişəsinin sülh yolu ilə həllində tamamilə yararsız olduğunu göstərdi. Odur ki, Azərbaycan 2-ci Qarabağ müharibəsinin qalibi olsa da, işğalçı ölkəni darmadağın eləsə də, ilanın başının tam əzilmədiyini, üstəlik ona zəhər verən kərtənkələlərin olduğunu nəzərə alıb, mütləq həm öz hərbi gücətini və döyüş təcrübəsini durmadan artırmalı, həm də özünün təbii strateji müttəfiqləri Türkiyə, Pakistan, İsrail, Ukrayna ilə hərbi sahədə əlaqələri ən sıx səviyyəyə çatdırmalıdır. Biz heç vaq arxayanlaşmamalı, eyni zamanda bir Taniyalı jurnalistin vurğuladığı kimi, informasiya təbliğat savaşına məxsus diqqət yönəltməlidir. Hərbi qələbədən dolayı heç bir euforiyadan söhbət gəlä bilməz. Qaydaq bu məsələyə. İran 40 milyon Azərbaycanlını niyə 22 milyon göstərir? Bu ilin martında Dövlət Statistika Komitəsinin açıqladığı məlumata görə, dünya azərbaycanlılarının 10 milyon 122.148 nəfəri müstəqil Azərbaycan Respublikasının sərhədləri daxilində yaşayır. Dünya Azərbaycanlıları Konqressinin 2019-cu ilədəki məlumatına görəsə, hazırda dünyadakı Azərbaycanlıların sayı 85-90 milyon arasındadır və həmin siyahıda soydaşlarımızın yaşadığı ölkələr belə sıralanıb. Türkiyədə 5 milyon 500 min nəfər, Rusiyada 8 milyon nəfər, Amerikada 1 milyon 250 min nəfər, Misirdə 900 min nəfər, Gürcüstanda 750 min nəfər. Pakistan'da 650 min nəfər, Ukraynadasa 520 min nəfər. Siyahıda digər ölkələrin də çox uzun bir siyahısı var. Və maraqlıdır ki, 2019-cu ilədə bu siyahıda cənub qonşumuz olan İranın ərazisində yaşayan Azərbaycanlıların sayı 35 milyon nəfər göstərilir. Müxtəlif mənbələrdə sayı 30-35 milyon arası göstərilən güneyli soydaşlarımız haqqında digər bir Vikmediya səhifəsində İran Azərbaycanlıları adlı səhifədə isə onların 22 milyon olduqları haqqında məlumat verilir. Bu say mübahisəsini çox uzatmaq ular. Bu ilin yanvarında Güney Azərbaycandan olan 29 deputat Azərbaycan türk dilinin məktəblərdə tədrisi ilə bağlı İran parlamentinin sədrinə layihə təqdim edəndə müraciətlərini belə əsaslandırmışdılar. İranda 40 milyon türk yaşayır, amma onlar türk dilində təhsil almaq hüququndan məhrumdular deyə Yenidən rəsmilərin soydaşlarımızın sayının az deməsi cəhdinin arxasında nə dayandığını bilmirəm, amma deyəsən canım qonşularımıza ötən ilin 44 günündə vətənpərvərlik dərsi keçməyimiz onları qan etməyib, gələk onlara hesab dərsi də keçək. Anladaq ki, 40 milyon 83 milyonun 50% -ə yaxın bir hissəsidir, 16% yox. Əslində güneyli soydaşlarımızın saylarının ildən ilə az deyilməsinin arxasında Dünyanın canından hələ çıxmayan türk xofu elmi dildə türkiefobiya deyə bilər. Bu sözü ilk dəfə məndən eşidə bilərsiniz amma bu termin on illiklər də işlədilər. Tarixi isə daha qədimdir. Cənub azərbaycanlıların içindəki əzəm, yenilmazlıq bir də traktor klubunun səsində əks ədə verir. Bu klub soydaşlarımız üçün mənəvi azadlıq, doğma dil deməkdir. Yəqin ki, hamınız heç olmasa bir dəfə stadiondakı azərkeşlərin öz doğma dillərində səsləndirdikləri şüarları eşitmisiniz. Azərbaycan var olsun istəməyən kör olsun. Təbriz, Bakı, Ankara, biz hara, farslar hara? Azərbaycan 1 olsun, mərkəzi Təbriz olsun kimi şüarlar 40 milyonun arazın bu tayındacı qardaşlarına qovuşmaq ümidinin ölməzliyindən xəbər verir. Hələ 2019-cu ildə sən çağırsan gələrəm deyən soydaşlarımızın bu əzmi İran rəsmilərinin yoxsunu əməlli başlı əl işə çəkib. Xəbərləri 100% təbii doğma çay, Azər çay təqdim etdi.